Hoş gördük sizi. Necəsiniz? Siz bilirsinizmi? Leyla, Arzu və Alona Əliyevanın çantasını daşımaq neçəyə başa gəlir? Siz bilirsinizmi? Hal-hazırda ölkənin ən bahalı, ən dəbdəbəli avtomobilləri kimə məxsusdur? Yaxın əyləşin. Çünki bugün eşitdiklərinizdən gözləriniz kəllənizə çıxacaq. Bax sən, əziz izləyici, bu videoya baxa-baxa düşünürsən ki, sabah uşaqlarına bir tikə çörəyi hansı pulla alasan? Su basmış məhəllədən çıxıb çörək axtarmağa necə gedəsən? Amma prezidentin köməkçisi Anar Ələkbərov isə düşünür ki, o sabah hansı bahalı maşını alıb kolleksiyasını bəzəsin. Əslində mən biraz çaşqınlıq yaratdım. Prezidentin köməkçisi deyəndə birdən elə bilərsiniz ki, o ölkənin idarə olunmasında prezidentə kömək edən şəxsdir. Əslində isə Anar Ələkbərov İlham Əliyevin qızlarının çanta daşıyanı, Alonanın tərcüməçisi, Alonanın tur bələdçisidir. Bəli. O xalqa xidmət eləmək üçün bizim ödədiyimiz vergilərdən maaş alsa da iş saatlarında Əliyevlər ailəsinin gətir-götür işlərini aparır. Anar Ələkbərov Leylanın, Arzunun, Alonanın yanında o qədər fırlanır ki, artıq adına söz çıxıb. Deyirlər ki, bəlkə də Anar arada şuluqluq da edir. Bu haqda əlimdə fakt yoxdur deyə çox danışa bilməyəcəm. Amma bir şey dəqiqdir ki, Anar Ələkbərov qızlara hamballıq etdiyi üçün milyonları qatlayıb cibinə qoyub. Özünə babat avtomobil kolleksiyasını yığıb. Anar həm də Zerkalinin nömrə xəstəsidir. Ən sevdiyi nömrə isə 514-dür. Ona görə də bütün maşınlarına bu nömrəni taxıb. Yaxın oturun. İndi sizə hər şeyi ətraflı danışacağım. Əgər bu araşdırmadan sonra DTX rəisinin, prokurorluğun, Daxili İşlər Nazirliyinin azacıq qeyrəti varsa, Anar Ələkbərovun qoluna qandalı vurub həbs etməlidir. Başlayaq. Dediyim kimi, Anar Ələkbərov prezidentin köməkçisidir və 514 nömrəli bahalı markalı maşınlar sürür. Hətta məmur kimi ona ayrılan dövlət maşınlarının da nömrəsini 514 edib. Buyurun, baxın. Bu, Anar Ələkbərovun iş maşınıdır. O, 10PA514 nömrəli BMW markalı maşınla işə gedib gəlir. Gördüyünüz digər maşınlar isə onun mühafizəçisidir. Toyota Land Cruiser markalı maşın nömrəsi isə 10PP514-dür. Gördüyünüz o biri Cadillac Escalade markalı maşının nömrəsi isə 10AB514-dür. Təkcə bu ipuçları bəs edir ki, Anar Ələkbərovun acgöz, oğru, korrupsioner olduğunu sübut edək. Elə Anar Ələkbərovu müşayiət edən kortejin ümumi dəyəri yarım milyon manatdır. Yarım milyon. Artıq hər kəsə aydın oldu ki, Anar Ələkbərovun 514 nömrəsinə qarşı xüsusi sevgisi var. Axı siz bilirsiniz ki, Mehman Hüseynovdan heç nəyi gizlətmək olmur. Damski sumka daşıyan Anar Ələkbərov özü də etiraf və təsdiq edir ki, bu maşınlar ona məxsusdur. Amma bahalı maşınları hansı pulla, hansı yolla alıb bunun açıqlamasını verə bilmir. Verə bilməz. Çünki o cəsarətin yiyəsi deyil. İndi isə keçirik Anar Ələkbərovun şəxsi mülkiyyətində olan avtomobillərə. Bu videoya diqqətlə baxın. Eşitdinizmi? Bu videoda Anar Ələkbərov Gənclər və İdman Nazirinə rus dilində izah edir ki, bu maşın onun üçün xüsusi yığılıb. Maşının nömrəsinə fikir verdinizmi? 10OO514. Bəli, bu nömrə və bu maşın da Anar Ələkbərova məxsusdur. Özü də bunu etiraf edir. Bax, bu Porsche Turbo markalı maşının qiyməti təxminən 250 min manatdır. Bu Zerkalinin nömrənin qiyməti isə bilmirəm. Yəqin ki, Anarın dövlət yol polisində yaxşı dayı var. Belə nömrələr ona pulsuz başa gəlir. Bəs yaxşı, əgər 10OO514 dövlət nömrəsi Anar Ələkbərovundursa, ola bilərmi ki, o eyni nömrəni başqa maşınlara da taxıb fırlansın? Əlbəttə olar. Axı hər bir qudurmuş dövlət məmuru bunu etmək istəyər. Bəli, mən haqlı çıxdım. Budur. 10OO514 nömrəsi artıq BMW i8 hibrid markalı avtomobilin üstündə gəzir. Anar müəllim, bu maşını 150 min manata alıb. Uzun sözün qısası, Leyla Əliyevanın çanta gəzdirəni Anar Ələkbərov ona məxsus olan 10OO514 nömrəsini iki maşına taxıb.
Bu iki maşının ümumi dəyəri isə 400 min manatdır. Birdən elə bilərsiniz ki, Mehman bu iki dənə maşından ötürü ortalığa düşüb, araşdırma hazırlayıb. Ay hay, hoqqa hələ qabaqdadır. İndi isə Anar Ələkbərovun idarə etdiyi daha bir maşını sizə göstərirəm. Buyurun, 10 AS 514 nömrəli Land Rover Defender markalı maşın. Anar Ələkbərov bu avtomobili şəxsən özü idarə edir. Bu Land Rover Defender markalı maşının qiyməti isə 250 min manatdır. Hay mənim kasıb, amma mərd qürurlu izləyicim. Sən 650 manat maaşa görə gecə gündüz işləyəndə acgöz Anar Ələkbərovun 650 min manat dəyərində maşınlarını görmək yəqin çox ağır gəlir. Amma möhkəm otur, çünki hələ davamı var. Anar Ələkbərova məxsus növbəti maşın isə 10 HH 514 nömrəli Land Rover Defender Grey markalı maşınıdır. Bu maşının da qiyməti 250 min manatdır. Soruşa bilərsiniz ki, Mehman, nə bildin ki, bu da Anarındır? Budur, əlimdə fotosubut var. Əliyevlərin yanında cücə, qıraqda isə şir olan Anar Ələkbərov özü öz ayaqları ilə bu maşının üstünə dırmaşıb, bambılı kimi şəkil çəkdirib. Ola bilərmi ki, bu görməmiş həmin bu nömrəni başqa maşına da taxıb şeylənsin? Əlbəttə ola bilər. Buyurun, həmin nömrəni artıq Mercedes Galinvagen markalı maşında görürük. Maşının da dəyəri 200 min manatdır. Prezidentin köməkçisi 10 HH 514 nömrəsini iki maşına taxıb gəzir. İki maşının ümumi dəyəri yenə də yarım milyon manatdır. Görürsünüzmü? Bu oğraş Anar Ələkbərov ölkənin ən acgöz, ən qudurğan, amma eyni zamanda da ən düşük məmurlarındandır. Prezidentin köməkçisi sərəncamlar, layihələr hazırlamalıdır. Qanunların icrasına nəzarət etməlidir. Ölkədə və dünyada baş verən məsələlər barədə prezidentə məruzə etməlidir. Amma biz bədbəxtlər nədə yarımışıq ki, burada da yarıyaq. Bizim prezidentimiz özü nədir ki, köməkçisi də nə olsun? Bizim prezidentin köməkçisi ancaq sumkalar daşıyır, gətir-götür işlərinə baxır. Vaxtaşırı prezidentin gəlini Alona Əliyevanı gəzməyə çıxardır. Əvəzində isə milyonlara sahib olur. Amma öz aramızdır. Anar Ələkbərovun bu xüsusiyyəti çox xoşuma gəlir. Prezidentin köməkçisi milli adət-ənənələrimizi çox sevir. Təzə gəlinimiz Alona Əliyeva üçün üzə çıxdı, gəlin gördü, ayaq açdı kimi bütün toy adətlərini canla başla yerinə yetirir. Gəlinimizi yad eldə qəribsəməyə qoymur. Halal olsun. Prezidentin köməkçisi Anar Ələkbərova aid növbəti maşını isə 10 QQ 514 nömrəli Ford Broncodur. Bu maşının qiyməti isə 150 min manatdır. Yenə inanmaq istəyirsiniz ki, bu maşın onundur? Yaxşı, onda buyurun. Bu matişkəcədə həmin maşında oturub yenə kameraya poza verir. Meymunluğundan qalmır ki, qalmır. İlham Əliyevin özü də, ailəsi də, ailəsinə yaxın adamlar da doymaq bilmir. Siz tez-tez mənə sual verirsiniz ki, Mehman, bu tayfanın gözü nə vaxt doyacaq? Nə vaxta qədər cəmaatın qanını içəcəklər? Qoy sizə cavabı deyim. Heç vaxt. Son damla qanınız da qalsa, onu sizdən sümürüb öz keyflərinə qulluq edəcəklər. Siz hər gün ağzına kimi insanlarla dolu, tər qoxulu avtobuslarda qəpik quruş qazanmağa gedəndə bu şərəfsizlər ən bahalı, ən lüks maşınlardan kolleksiya düzəldirlər. Arada bir öz ətrafınıza baxın, özünüzə sual verin. Bu nə yaşayışdır biz yaşayırıq? Yağış yağır deyə çoxunuz qurşağa qədər suyun içində qalmısınız. Çoxunuz evinizin içindən vedrə ilə su təmizləyirsiniz. Çoxunuz isə dilənçi günündə ömür yaşayırsınız. Öləndə də mərfətlə yox, kanalizasiyaya düşüb ölürsünüz. Bu alçaqlar isə sağlıqlarında yağın balın içində ən lüks villalarda yaşayıb ən bahalı maşınlarda fırlanırlar. Öləndə də fəxri xiyabanlarda dəfn olunurlar. Belə haqq ədalət olarmı? Deyin də mənə. Belə haqq ədalət olarmı? Siz arif adamsınız. Yenə başa düşürsünüz ki, söhbəti uzaqdan gətirirəm. Anarın sərvətini bir nəfəsə saymıram ki, ürəyiniz tutmasın. İlham Əliyevin köməkçisi Anar Ələkbərova məxsus 10 AA 514 nömrəli Mercedes Maybach markalı maşının qiyməti isə 250 min manatdır.
davamına qulaq asın. Anara məxsus olan həm də 10 ay 514 nömrəli Brabus markalı maşındır. Bu maşının qiyməti isə 300.000 manatdır. Sözügedən nömrəni bəzən Mercedes-Benz GLS markalı avtomobilə də taxır. Onun da qiyməti 200.000 manatdır. Canım sizə desin, 10 YY 514 nömrəli BMW hibrid markalı maşın qiyməti 150.000 manatdır. Əgər yadınızdadırsa, bu maşına bəzən 10 OO 514 nömrəsini də taxıb gəzir. Hoqqa deyə hoqqa. Anar Ələkbərova məxsus olan və özünün sürdüyü 10 NN 514 nömrəli Land Rover Defender markalı maşının da qiyməti 300.000 manatdır. Maşın deyil bu, tankdır, tank. Özləri və balaları heç vaxt döyüşə getməyib. Xalqı qırğına versələr də tank kimi maşını şəhərin içində sürürlər. Put sizin sifətinizə. Valla mən bloger ola Anarın maşınlarını bir-bir saymaqdan yoruldum. Amma bu alçaq gədə hər dəfə təzə maşın almaqdan yorulmadı. Ona məxsus növbəti maşın isə 10 FF 514 nömrəli sarı Ford Bronco'dur. Bu maşının qiyməti isə 250.000 manatdır. Bilirəm, siz də yoruldunuz, amma səbirli olun. Siyahı bitmək bilmir. Anar Ələkbərovun bir maşını da var. Onunla Leyla Əliyevanı gəzdirməyi xoşlayır. 10 VV 514 klassik Mercedes. Buyurun, bu da onların fotosu. Ay camaat, görün bizə məxsus olan pullar, bizim ödədiyimiz vergilər kimlərin cibinə gedir? Bizim sərvətlərimizlə kimlər öz kolleksiyalarına gündə bir maşın alır? Anar Ələkbərov bu qədər maşına necə sahib olur? Hardan tapır bu qədər pulu? Axı o heç öz vəzifə öhdəliklərini də yerinə yetirmir. Prezidentin köməkçisi niyə xalqa xidmət etmək əvəzinə heç bir vəzifəsi olmayan, sadəcə prezidentin oğlunun arvadı olan bir qadını şəhərdə gəzdirmək işinə baxır? Ölkənin problemləri öz həllini tapıbmı ki, Anar Ələkbərov bu qədər bekar qalıb? Bu qızın əri Bala Heydər şəhər uşağı deyil ki, özü öz arvadını gəzdirə bilmirmi? Həm də sən Anar Ələkbərovu elə belə bir düşünmə. Bu elə belə sadə bir adam deyil. Yəni sənə elə gəlməsin bu ancaq Leylanın, Arzunun, Alyonanın sumkalarını daşıyır. Anar Ələkbərov həm Mehriban Əliyevanın bütün sırlarını bilir. Həm Leyla Əliyevanın bütün sırlarını bilir. Həm Arzu Əliyevanın bütün sırlarını bilir. İndi də görürük ki, 100% artıq Alyona Qanqarın da bütün sırlarını bildiyinə görə, ona görə İlham Əliyev ona qətiyyən bir dənə söz deyə bilməz. Anar Ələkbərovu mən tanıyıram, daimi Moskvada Leyla Əliyevan, Arzu Əliyevan sumka daşıyanı kimi. Həmişə mən onu onların sumka daşıyanı kimi bilmişəm. Və Leyla Əliyeva deyək ki, bir ay Moskvada qalıbdırsa, Anar Ələkbərov gecə-gündüz bunun sumkalarını daşıyıb, bunun piyan olan vəziyyətdə otağına 27-ci mərtəbəyə zorla qaldırıb Otel Ukraynada. Yəni mən orada yaşamışam, bilirsən 28-ci mərtəbədə. Ancaq bu devlətdən maaş alır və İlham Əliyevin ailəsinə xidmət edir. Bir araşdır, gör bu yaramaz Anar Ələkbərovun neçə dənə maşını, hələ danışmıram başqa mülklərindən. Yəni sadəcə bir dənə maşınlarından başlayaq, gör neçə dənə bu insanın maşını var. Azərbaycan xalqı bir dənə nə bilim ucuz maşının kreditini ödəyə bilmir. Axı Fuflo İlham Əliyev başqa vaxt aktyorluq edib deyir ki, harda qudurmuş məmur görsə, iti qovan kimi qovacaq. Bəs niyə Anar Ələkbərov qovulmaq əvəzinə təzə gəlininin üzə çıxdığı işinə baxır? İndi başa düşürsünüzmü? Niyə ölkədə hər şeyin qiyməti günü-gündən qalxır? Çünki Anar Ələkbərov və onun kimiləri özünə hər gün təzə maşınlar bəyənir. Onları almağa isə pul lazımdır. Gözü doymayan, görməmiş Anar Ələkbərov bu milyonları bizdən oğurlaya-oğurlaya yığıb kef edir. Mənim hörmətli izləyicilərim, bu yağışlı günlərdə onsuz da şəhəri elə günə qoyublar ki, heç yerə çıxa bilmirsiniz. Evdə oturub məni izləyirsiniz. Bu videonu bacardığınız qədər hər kəslə paylaşın ki, qoy hamı pullarımızın sel kimi hara axdığını görsün.